Tut, bu gün Tural'ın sevinci yerə göyə sığmırdı. Müəllim ondan 3 dəfə dərs soruşmuş, hər dəfə də onun yaxşı cavabına görə tərifləmişdi. Anar isə çox qəmli görünürdü. O, riyaziyyatdan 2 almışdı. Dərsdən sonra 2 dost evə gedirdi. Aydın mavi səmada bir neçə ağ bulud görünürdü. Tural buluda baxıb dedi, Anar, bax, nə gözəl buluddur, qızıl gülə oxşayır. Anar bir xeyli buluda baxdı, sonra astadan dilləndi. Hanı gül, bulud canavara oxşayır, bax, o da onun başı. Ağzını elə açıb ki, elə bir indi kiminsə üstünə atılacaq. Anar və Tural eyni buluda xeyli baxdılar. Onların hərəsi buludu bir şeyə bənzədirdi.